Və zikr fa innez-zikratan faulul mu'minin. Salaməllahu alə rasulə. Birinci məsələ, yəni o idi ki, şeyxin orada cümləsini gətirərək ki, burada Məhəmməd ibn Əl-Vəhhabın da etiqadı bu idi və onun nəticəsi olan Abdullah Tiv rahiməhullah deyir ki, لا يكفر يعني bu Muhammed ibn Wahhabdan söhbət gedir də illə bime icma al muslimun ala takfir faile Muhammed ibn Wahhab rahimehullah müsəlmanların icma ilədiyi məsələlərdə təkfir eləyirdi. Məsələn böyük şirk Allah təalənin və peyğəmbər sallallahu əleyhi və səlləmin ayələrinə inkar edənləri. Sonra gör nə deyir? Ba'd qiyamul hucjeti o bulughiha mu'tabar yani hüccətdən sonra hüccətin qaldıqdan sonra və o hüccət də mu'tabar olmalıdır yani e, sayılan bir hüccət olmalıdır bunu əvvəl biz nələrdə götürdük ki onun açıqlamaları da gəldi birinci məsələ dedik ki birinci məsələni götürmüşdük ki kim kafirə kafi gəlməsə özü də kafirdir bu qayda dedik, özü də şeyx deyir e, Muhammedin qallahabun nəvələrindəndir nəticələr odur ki, özü bati qaydadır, yəni xatadır, yəni belə götürmək şeyxə iftiradır. Şeyxun adından iftiradır ki, şeyx bunu belə götürüb insanları təkcirləyib. Bu mümkün olan bir şey deyil. Orda açıqlama gətirdiq ki, ola bilər ki, bir insan bir insana kafir deməsə, onun küfürlərini görüb. Nəyə görə? Çünki onun küfrü ona bəyən olmayıb, açıqlanmayıb. O da ona kafir demir. Nə qədər olub ki, hətta şeyxim dövründə də olsa, başqa alimlərin dövründə də olsa, elə alim var falan kəsə kafir deyib, elə alim var demir. Buna onun küfrü bəyan olub, amma bu alimə onun küfrü bəyan olmuyub. Amma heç kimə, heç kimə yəni kafir demir. Bayaqdakı murciə demir. Yəni bu qaydanı belə götürmək batildir. Ola bilər ki, hansı düz ola bilər? Əgər onun küfrü özlüyündə isbat olunarsa və yəni o adamın yanında o elm qalxarsa, olarsa, onda əgər ehtiyac varsa, onda deyir ki, yəni kafi deyə bilər. Ehtiyacı var. Yoxsa ki, şeyx burada gətirir ki, innahu laysa billizimin enni asiru ala kulli vahidin fi dunya qulu lahu anta kafi. Yoxsa mə lazım deyil ki, vacib deyil ki, dünyada mən qəzim və baxın hansı kafirdirsə hamsının yəni kafirdirsə deyim ki sən kafirsən. Bu mənə vacib deyil, yəni. Ehtiyac varsa, onun küfrü isbat olunubsa, yəni məndə o elim varsa, onda yəni mən onu təkfir eləyə bilərəm. Bu yəni qayda əgər tətbiq olunursa belə. Və yaxud da ki, e, necə ki dedik ki, e, kafirdir, əsli kafirdir, yahudi və yaxud da xristiandır. İkinci məsələni dedik ki, e, burada şeyx gətirir ki, Biz kimləri təkfir eləyirik? Müslümanlar icmadır bu məsələdə. Məsələn namazın namazın özlüyündə ixtilaf var. Allahın hökmü ilə hökm məsələsində ixtilaf var. Deyirik biz bunları təkfir eləmirik. Bir insan Allahın hökmünü hökm vermir və yaxud da ki namaz qılmır, biz bunları təkfir eləmirik. Hətta o rəydə olsan belə şəxs olaraq müəyyən olaraq sən təkfir edə bilməzsən. Niyə görə? Çünki bu məsələdə müslümanlar icma eləmir sən icma eləmədin bir məsələdə necəsən təkfir məsələsini götürərsən. Yəni şəxslər, şəxslərə müəyyən olaraq, bir var mutlak bir də var müəyyən olaraq. Hətta o rəydə olsan belə yenə də sən təkfir eləməməlisən. Ümumən Allahın hökmükü və ona sələrlə həndizik ki, e, bu məsələ yəni təfsillərə qayıtdıqda səhabələrin fikri zikri zikr e, etmişdilər ki, küfrun doyna küfrun. Amma sonra deyib Abdullah ibn Abbas, Abdullah ibn Masud, yəni küfrdür. Balaca küfrdür. Yəni dindən çıxaran küfr deyil. Yəni o hətta səhabələrin dövründə bunu, yəni böyük küfrdən saymırdılar. Amma sən bu gün gəlirsən, yəni hətta ixtilaf olan məsələlərdə də, hələ bunda ixtilaf yoxdur. Üstəlik, yəni ixtilaf olmayan bir məsələlərdə də gəlib insanları, yəni təkfir edirsiniz. İsə görək 3-cü məsələ. 3-cü məsələ də odur ki, e, bəziləri deyirlər ki, e, sən kafillərlə sülh bağladınsa sən də kafir oldun. Yəni dostluq və düşmənçilik məsələləri. Peyğəmbər sallallahu alayhi və sallam bu da tətbiqçilərin gətirdiyi ən çox, yəni şübhələrdən birisidir ki, sən kafillərlə durub oturdunsan, sülh bağladınsa Hədiyyələr götürdünsə, hədiyyələr verdinsə, sən də onlardansan. Sən də onlardansan, onları dost etdin, sən də onlardansan, sən də kafir olunun belə şeylər, yəni çox gətirirlər. Həmçinin deyirlər ki, kafillərə biz, eee, hədiyyələr veririk, sülh bağlayırıq, amma onlar, yəni bizim əhlimizi öldürürlər və yəyllərimizi zəbt edirlər. Yəni belə şübhələr gətirirlər. Birinci növbədə Peyğəmbər sallallahu əleyhi və səlləm Sulh Uhudeybiya da, yani o bilir ki, kafirlərlə sülh bağladı. Halbuki kafirlər o vaxtı müsəlmanları incitirdilər, vururdular, söyürdülər, öldürürdülər. Onunla yanaşı Allahın elçisi sallallahu əleyhi və səlləm onlarla sülh bağladı və kafir olmadısa, yani bu İslam dinində bu icazəlidirsə sülh bağlamaq və həmçinin onunla yanaşı da Yahudilərlə sülh bağladı Allahın elçisi sallallahu əleyhi və səlləm. E, əgər o ər Orda bir problem olsaydı onda Allahın elçisi bunu niyə edibdi? Deməli sənin gətirdiyin din peyğəmbər sallallahu alayhi ve sellem gətirdiyi dinlə uyğun gəlməlidir. Məsələn özünüz görürsünüz ki, məsələn götətirlə qoyularkı filan filan kəs kafir, filan kəslə oturdu, durdu, ona hədiyyə verdi, bunun hədiyyəsini götürdü və belə belə təkfir eləyir. Belə təkfir ümummən yəni heç vaxt olmayıb olmayacaqdı. Çünki bu peyğəmbər sallallahu alayhi ve sellemə Yəni bir başa iftirad. Sonra burada gəlir ki, onlar şiddətli şəkildə şərtlər bağlamışlar Sulhüdeybiyədə. Onlar demişdilər ki, müsəlmanlardan müsəlmanlardan kafir olub bizim yanımıza gəlsə biz çağı qaytarmayacağıq. Amma kafirlərdən və ya e, müsəlmanlardan çağa gəlsə, sənin yanına gəlsə, onları bizim yanımıza qaytaracağıq. Bu ağır bir şərtdir. Əlbəttə yəni, ki, kafir ölkəsindən bir müsəlman müsəlman ölkəsinə hicrət eləyir, sən də onu götürsən dala göndərirsən, kafirlərin yanına göndərirsən. Bunu peyğəmbər sorsam, yəni gol e, çəkmişdi bu məsələyə. Orda gəlir ki, yəni Məhəmmədən Rəsulullah yazılır məktuba və Suheil deyir ki, biz əgər sənin Məhəmməd olduğunu bilsəydik, nəyə görə deyir ki, səninlə döyüşürdük. Yəni sənin Allahın elçisi olsa olmasını bilsəydik, niyə görə səninlə döyüşürdük? O necə Resulullah sözünü seçil, yəni sən Allahın elçisi deyilsən. Allahın elçisi sallallahu əleyhi və səlm özü sildi. Yəni bu da onun göstərir ki, yəni bunların heç biri insanı dindən çıxarmır. Bunların heç biri insanı dindən çıxarmır. Ümummən bu peyğəmbər sallallahu əleyhi və səlləmə mukhalifdir. Belə iddialar eləmək Belə iddiala kafirlərlə sülh bağlamaq bu, yəni kafirliktir. Yəni bu etiqad eliyi onları sevir, onlarla dostluq edir. Bu, yəni belə özündən e, zənnlər çıxarması, e, bunlar hamısı düzgündür. Hətta Şeyx İbn Baz rahimehullah e, rəddiyə verir kimlərə? Hansı kifələsində? Yəni Yahudilərlə e, əhd bağlayan müsamallara deyilər ki olmaz kim bağlayası ola müsəlman deyil kafirdir. Belə şeylər şeyx orada İbn Vaz Rəhiməullah rəddiyə verir ki Allahın elçisi biz özümüz onlarla sülh bağlayırıq, yəni yəhudilərlə, Fələstin-dəki olan müsəlmanlarla arasında. Nəyə görə? Çünki Allahın elçisi sallallahu əleyhi və səlləm kafirlərlə sülh bağlamışdı. Belə bir cavab verir. Və onlardan birisi, yəni bunlar hamısı ümumən, eee, məsələlər uzundu amma qısası olaraq sizə qısatdım ki, e, belə şeylər insanı dindən çıxarmır. Belə şeylər insanı dindən çıxarmır. Sadəcə onlar, yəni zəhm üzərində qurulan bir şeylərdir. Zəhm üzərində qurulan bir şeylər. Hətta zəkatın özünün, məsələn, dilikdə məsələ hədiyyə verdiyi, filan, kəs nə bilin, belə elədi, elə elədi, nə qədərsə pul getdi filan yerə, belə məsələlərə qarışıqlıqlar var. Halbuki yani 8 sinif insan var zekatda onlardan birisi də islama yani e, meyliliyən insanlara kafillərə zəkat düşür. Hələ İslamın rukunlarından bir rukunudur zəkat. Hətta kafillərə, yani İslam, islama gəlsinlər deyə zəkat düşür. Və axuddakı necə alimlər gətirirlər ki, onların şərindən qorxaraq verilən mallar. Onların doğundan da verməsən, onların şəri Yəni məsələlərin üzərinə gələcək onda deyir ki, verilir. Hələ bu şeylər hamısı alimlər danışıblar bu məsələlərlə. Yəni bu məsələlər elə bir məsələ deyil, yəni sən oturasan, baxasan hər hansı bir məsələyə ondan hökm çıxarıb insanları təkfir eləysən. Sonra şeyx deyir ki, la yetekellum fihi illa alim. Bu məsələlərdə, hüküm məsələlərində, xüsusən rəhət hakim məsələlərində yalnız və yalnız alimlər və ağl sahibləri danışmalı. Təkfir məsələlərində deyirəm. Və mən ruziqal fahim anillə və utiya fəsl-i xitab və ona hikmət verilir, o məsələləri ayıra bilər. Yəni bir insan yəni heç nəyi bölə bilmirsə, iki məsələni Yəni ayıra bilmirsə, məsələn, belə bilmirsə bu məsələlərdə necə danışa bilər. Şeyx qəlirə bunu, bunu Muhammed ibn Əbdu Vahabın nəvələ, nəticələrindən deyir ki, "Lə yətəkkəlləmu fiyə illəl-uləmə". Bu məsələlərə ancaq alimlər danışmalı. Bu təkfir məsələləri, xüsusən də bu siyasi məsələlər, hökm məsələləri, hakim məsələ bular alimlər danışmalı. Hər adam bunu danışa bilməz. Sonra nə deyir? "Zəviləl-əlbəb", yəni ağl sahibləri. Hər adam bu məsələyə girişsə özünü yandıracaq. Özünü yandıracaq. Yəni sən heç nə savassız insanların işi deyil bu. Və həmçinin ki, fəhim, fikir ver, hə, elim kifayət eləmir. Elim lazımdır, fəhim lazımdır. Yəni elim alimla o məsələni sən dəqiq biləsən. Fəhim lazımdır və həm ki, aql sahibi olasan sən. Aql sahibi olasan. Və onunla yanaşı da hikmət sahibi olasan. Və onunla yanaşı da fasil xitab, yəni məsələləri ayıra biləsən. Allah ham məsəm. Sonra gət digi yürüdür şeyx bu məsələdə şeyx demək istəyir ki, təkfir məsələlərində yalnız və yalnız alimlər danışa bilər. Bu sifətlərə ə, sifətlənən insanlar danışa bilər. Yəni ağl sahibləridir, hikmət sahibləridir. Yəni hər adam danışırsa bil ki onun ya ağlında problem var. Yəni də o adam cahildir deyə bilmir məsələlər. Çünki heç Hər adam bu, hətta alimin özü bu məsələlərə girişmir. Yalnız və yalnız elimdə möhkəm olan insanlarla danışır. Kim danışırsa bu məsələlərdən, təfvir məsələlərindən, yo insan ağlında problem var ya da ki dində cahildir o adam. Sonra burada gətirir ki Kiva feleysa ayu alimin yahkum fi hadha kivan alige. Her alim da yox bu mesele hükmü. Her alim da yox. Fa ma baluka billadine yarj'un yarj'un fi hadhi al-mesele yukeffirun duwal wal huqqab. Sanulov ki deyil, bəzi insanlar var, dövlətləri, hakimləri e, kafir eliyirlər, yəni təkfir eliyirlər və qanları, yəni canlarını və qanları halal görürlər və onlar da yaşları 30 40 yaşındadır. Fikir ver. 30 və 40 yaşındadır. Və yaxud da ki 20 yaşındadır. Məqdisi özü 20 yaşında, yəni təkcif barədə kitab yaz. Bütün iki dolu bəladır. Yəni, 20 yaşında. Təkcif eləməyən adam da qalmayıb. Yəni ona görə belə insanlar heç bir zaman yəni ağırlı insanlarla bu məsələyə girişmir. Bu məsələyə ağırlı insanlarla girişmir. Sonra gəlir ki Ümumiyyətlə sən, e, şeyx burada gətirir ki, hansısa bir məsələ ortaya çıxdısa, sən deyirsən ki, alimlərə qayt. Mənlü x deyil. Amma sən o məsələdə özünü yükləməyin bu böyük bir təhlükədir. Hı öz eləbi ki boynunda olan zin məni alimlərin üstünə atırsan, bu sən üçün daha yaxşıdır, bu daha salamatdır. Nəyə görə? Burada gətirilir ki, əgər sən bu məsələlərdən danışsan, danışsan Allahın dilindən izə təkəlləm təfi dinillə bi cəhlin və bi geyr-i ilm. Əgər sən də bu məsələlərdən danışsan, artıq sən də Allahın dinində elimsiz danışmış olursan. İkinci Artıq deyirsən, fətva verirsən ki, filankəsin qanı, insanların qanı və malı halal. Bu özü bu təhlükədir. Üçüncüsü odur ki, Allah'a iftira axırsan. Və iddia edirsən ki, bu Allahın dinidir. Bu Allahın dini ola bilməz, bu şəkildə ola bilməz. Və həmçinin və həmçinin artıq deyir ki, sən alimlərin haqqını aşağı sən. Hürmətini aşağı sən. Onlansa sən deyirsən ki, bu məsələdə yəni alimlərə qayıdın, bu məsələ bizlik deyil, ən gözəl yolu elə budur. Və deyirsən ki, la adri la a'lemu, bilmirəm və alimlərə qayıdın. Onda dey Allah Taala sənin də hörmətini qaldıracaqdır. Və sənə hörmət eləyəcək. Men tavada lillahi rafa'uhu. Kim Allah üçün aşağı könüllü olarsa, Allah onu qaldırar. Və dey kim ki, təkbürlüyü eləyərsə, و أكبر تواضع أن تواضعي, yani an büyük tevazukarlığ Allah'ın dininde olan tevazukarlıktır. Yani sən havaq tevazukarlığı olmalısan Allah'ın dinində. Sən ilin məsələlərindən danışsan ki, alimlər onu illərndi etdiyat elə illərdi. Amma sən oturursan rahat bu məsələdən danışırsan. Vallahi sonra özün görəcəksən ki, nə qədər danışıqlarında xətalar var. Yaxşı bu danışıqları, yani mikrofon yazmasa da ilk ki mələklər yazır. Bu boşa getmir. Xüsusən də insanlar haqqında danışırsan. İnsanların müsəlman ulu müsəlman olmamağı haqqında danışırsan. Bu heç vaxtı düzgün deyil. Yə. Sən təvazökarlı olmalısan. Sonra 4-cü məsələyə gəlir. 4-cü məsələdə yəni bu kitaba başlamamışdan əvvəl bax, yəni bu təkfiçilərin ümumən xavaricilərin üslublarındandır da ə icmal və itlaq məsələlərini başa düşmədən çox insanların ayaqları burda sürür. Hansısa bir alim mücməl olaraq danışır və yaxud da itlaq olaraq deyir, o məsələni açıqlamadığına görə o başqacür başa düşür. Bunun da elə, yəni bəlalar elə burdadır. Yəni çox insanların ayaqları sürüşmə nöqtəsi də elə budur. Deyir, yox şeyx, belə dimaq istəyib. Amma Yəni şeyxdən gedib soruşsan, açıqlama verir, amma görürsən ki, tamamilə başqa bir şey. Feynə <laughs> sukut an beyan fi mahallil icmal. Mücməl məsələlərində susmaq, eee, sonra eee, təqiq, məsələn, itlaq sözüdür, itlaqla mutlaq sözüdür, bir də təqiq sözüdür. Mutlaq oldu ki, məsələn, misal gətirək, Allahutaala Quranda deyir ki, eee, bir qul azad eləmək. Bu mutlaq. Amma hansı qul? Müəmin qul, kafir qul, hansı qul? Başqa ayədə təqid qeyd eləyir ki, müəmin qul, məsələn. Və ayətullah-u əl-ələ ümumən qanı haram eləyib. Amma hansı qanı haram eləyib? Axan qanı haram eləyib, başqa ayədə gəlir. Bir var mütləq bir də var e, qeydlə olan. Deməli, sən o məsələlərdə danışırsan, mütləq olaraq qeyd, qeydi etdiyəc var. Təfsilat verməyirsən, və ayətullah Ümumi və xüsusi məsələlərində ümumi danışırsan, xüsusiyə bəyanat vermirsən, onda deyirsə bu, bu işkəl problemlər ortaya çıxır. Və idəba qal işkəl, ə problem ortaya düşdüsə, hassul su'ul fehəm. Hassul su'ul fehəm, onda artıq deyilsə, insanların beyinində e, pis e, başa düşmə yaranır, pis başa düşür, düzgün başa düşə bilmir. Mücməl danışdıqlarına görə, mütləq danışdıqlarına görə Və izə hasıl səul fəhim pis başa düşsələrsə onda nə olur? Hasıl kəlamun anilə. Onda olur, artıq insanlar Allahın dinində elimsiz başa çıqla danışmaq. Bu da həqiqətən böyük bir məsələ. Sonra gətirir, e, sonra gətirir şeyx burada, yəni ümumən Muxtəzilələr. Muxtəzilələrdə ümumməcə eee belə diaqta icma deyən bir şey var. İcma nədir? İcma açıqlanacaq. Yəni ucmə öyle bir şeydir ki, açıqlama vermədən muğməl danışır. Açıqlama vermədə muğməldir. Məsələn, Mu'təzilələr deyirlər ki, Mu'təzilənin usullarından 5 dənədir. Təvhid. Məsələn, təvhid amma onlarda nədir? Təvhid deyəndə onlarda nədir? Başqa şey var. Başqa şeydir olar. Amma bizdə təvhid nədir? Başqa bir şeydir. Düzdür? Məsələn, onlarda adil. Adil aydın məsələdir. Onlarda başqa şeydir. Nəmlə onlardan sonra el əl, əl əmru bil məruf yaxşılığı əmr eləmək pislikdən çəkinmə. Bizdə başqa şeydi, onlarda başqa şeydi. Yəni onlar həmişə mucməz danışıblar, insanları bu şəkildə azdırıblar. Sən də Mu'təzilə eşidirsən ki, töhid, nə bilim ədalət, yaxşılığı əmr eləmək deyirsən ki, bu əhl-üsünnədir. Amma onların o təfsilatına gedirsən, görürsən ki, bunlar tamamilə başqa şeylər danışdı. Allah təala eşidib əməl edən qullardan elə. Sonra gəlir inşallah başqa məsələlər.